Avrupa Birlik Məsləhətçiləri sizi hər birinizi Şamaxıdan salamlayıram. Gördüyünüz kimi bu cür gözəl bir mənzərəli yeri, burada dincəlməyi, insanların ətrafında olmağı, hər bir şeyi Fabirlik bizlər üçün təşkil edib. Yəni siz sadəcə bu cür gözəllikləri sırf Fabirlikdə olaraq əldə edə bilərsiniz. Onun üçün bizim komandaya qoşulun və bizimlə bərabər bu cür bir gözəl bir yerdə sizlər dincəlin. Həqiqətən işləməyə, əziyyət çəkməyə dəyər. Gördüyünüz kimi məhz bu günləri biz artıq ikinci gündür ki, buradayıq. Həqiqətən çox gözəl xidmət var, bizə çox gözəl hörmət var. Sizləri də bu məkanda görmək istəyirəm. Bunun üçün yalnız Fabirlikə qeydiyyat olmalısınız və Fabirlikdə olmalısınız.